Salamlar, hər vaxtınız xeyir olsun. Prospekt yolunun kənarında yeni mas hazır yaşayış kompleksində əla bir mənzilimiz satışa çıxıb. Videonun sona qədər izləyin, bütün məlumatlar video daxilində qeyd olunacaq. Dostlar, daxil olduq mənzilimizə. Bura mənzilimizin qonaq otağıdır. Gözəl, zövqlü, əla, təmir olunub şəxsi istifadə üçün. Hal-hazırda da yaşayış var mənzildə. Qeyd etdiyim kimi yeni mas hazır yaşayış kompleksində yerləşir mənzilimiz. Mənzilin bütün döşəməsi, hamısı isti döşəmədir. Qonaq otağı ilə tanış olduq. Qiyməti daxildir, deməli, mətbəx mebeli, kombi və 2 dənə mebel var, pirxoj mebel. Onlar qalacaq. Belə bir balkonu var. Bu bina da bildiyiniz kimi gözəl kompleksdir, gözəl binadır, kubcalıdır. Qiymət 75 min manatdır, el alıcı ilə qiymətdə danışıb razılaşmaq olar. Əla bir mənzildir, zövqlü, şıxlı, gözəl təmir olunub. Qiymət də əla qiymətdir. 12 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Yataq otağında bu mebel qalacaq və pirxoj dolan gördüyünüz bu şüşəli mebel də qalacaq. Sadəcə olaraq belə deyək, yataq dəsti və salon mebeli elektronikalar çıxır. Əlaqə saxlayın, Əmvarçıdan telefon nömrəsi ilə gəlin, baxın. Sağ olun.